Həyat Fondu təqdim edir. İnsan yaşadığı hər saniyənin hesabatını verir. Savab aparmaq üçün. Kömək istəyirəm. Sadəcə həyat adlı səhnədə biraz çox qalmaq üçün. Yardım etmək istəyirəm. Hər saniyə bir ümid, bir sınaqdır. Yaşamaq istəyirəm. Hər saniyə bir nəfəs gedir və gəlir. O nəfəslərin davamını hiss etmək sizin bir zənginizdən asılıdır. Hər zəng bir nəfəsdir. Həyat varsa, yaşatmağa dəyər. Bir daha xoş gördük sizləri. Sizlərlə qəribə bir yoldaşlığımız var. Şəxsən tanımasaq da, bizi bir ideya, bir məslək birləşdirir. Hər birimiz fərqindəyik ki, həyat sürprizlərlə doludur. Enişi var, yoxuşu var. Sınaqlarla dolu uzun bir yoldur həyat. Bu sınağın isə tək bir adı var. Yaxşılıq. Ehtiyacı olan insana əl tutmaq. Bax, sizlərlə birgə belə bir yola çıxmışıq. Yolumuz uğurlu olsun. Hər zaman savab yiyəsi olmaq arzusu ilə növbəti buraxılışımızı izləyək. Görkəmli alim, tibb elmləri doktoru professor Zərifə Əliyevanın 95 illik yubiley tədbirləri davam edir. Birləşmiş Ərəb Əmirliklərinin ölkəmizdəki səfirliyi Fatimənin taleyinə biganə qalmadı. Həyatın qanuna uyğunluqları bu dəfə səhnədə çözüldü. Səhhətindəki problemlər onu tədricən sənətdən uzaqlaşdırır. Tanınmış musiqiçi daha nələri etiraf elədi. Həkim səhlənkarlığı illər sonra onu acı həqiqətlə üz-üzə qoydu. Yaşı az olsa da yaşadıqları hər kəsi kədərləndirir. Qəçən xəstəliyindən əziyyət çəkən 4 yaşlı Zəhranın sualına cavab verən tapılacaqmı? Bugün Azərbaycanın görkəmli alimi, tibb elmləri doktoru professor Zərifə Əliyevanın 95 illiyi tamam olur. Bu münasibətlə Respublika Müalicəvi Diaqnostika Mərkəzində görkəmli oftalmoloq alim akademik Zərifə xanım Əliyevanın əziz xatirəsinə həsr olunan konfrans keçirilib. Əziz anam, şirin sözlü anam. Gözəl ana, böyük alim, qayğıkeş həyat yoldaşı, mehriban insan, eyni zamanda vətənpərvər ziyalı. Onun bütün həyatı insanlığa örnəkdir. Möhkəm və sağlam ailə həyatı ilə yanaşı onun geniş elmi fəaliyyəti sayəsində neçə-neçə alim, tanınmış oftalmoloq yetişib. Ölkəmizdə tibb elminin inkişafına mühüm töhfələr verən Zərifə xanım Əliyeva, oftalmologiyanın aktual problemlərinə dair geniş tədqiqatları ilə də tanınıb. Əbəs yeri deyil ki, bu gündə oftalmologiyadan söz düşəndə ilk olaraq Zərifə xanım Əliyeva xatırlanır. Görkəmli dövlət və ictimai siyasi xadim, elm fədaisi Əziz Əliyevin ailəsində dünyaya göz açan Zərifə Əliyevanın bu il 95 illik yubileyi qeyd olunur. Zərifə xanım Əliyeva 1923-cü il aprelin 28-də Naxçıvan Muxtar Respublikası Şərur rayonunun Şaxtaxtı kəndində anadan olub. Zərifə xanım 1942-ci ildə orta məktəbi bitirdikdən sonra Azərbaycan Dövlət Tibb İnstitutunun müalicə profilaktika fakültəsinə daxil olur və 1947-ci ildə institutu əla qiymətlərlə bitirir. Zərifə xanım Əliyeva həmin dövrdə Azərbaycanda geniş yayılan traxoma infeksion xəstəliyinə qarşı aparılan müalicəvi və profilaktik tədbirlərin təşkilində və keçirilməsində fəal iştirak edir. Elə bu məqsədlə də o, Moskvadakı Ümumi İttifaq Mərkəzi Həkimləri Təkmilləşdirmə İnstitutunda 2 illik ixtisaslaşdırma kursuna da gedir. İxtisaslaşdırma kursunu müvəffəqiyyətlə başa vurduqdan sonra vətənə qayıdan Zərifə xanım 1949-cu ildən Azərbaycan Elmi Tədqiqat Göz Xəstəlikləri İnstitutunda elmi işçi kimi fəaliyyətə başlayır. 1950-ci ildə isə aspiranturaya daxil olur. Müxtəlif göz xəstəliklərinin müalicə və profilaktika tədbirlərinin işlənib hazırlanması ilə məşğul olan Zərifə xanım, uşaq evlərində tərbiyə alan kimsəsiz uşaqlar arasında yayılan traxoma xəstəliyinin qarşısını almaqda xüsusi xidmət göstərir.
Bu sahə üzrə ixtisaslaşaraq elmlər namizədi dərəcəsinə yüksələn Zərifə xanımın təklif etdiyi müalicə metodu tezliklə bütün respublikada tətbiq edilir və ölkəmiz bu xəstəlikdən xilas olur. Azərbaycanda traxomanın sosial xəstəlik kimi ləğvi məhz Zərifə xanımın adı ilə bağlıdır. 1960-cı ildən 67-ci ilədək Zərifə xanım oftalmologiya institutunda böyük elmi işçi vəzifəsində çalışıb. 1963-cü ildə SSRİ Ali Attestasiya Komissiyası ona oftalmologiya ixtisası üzrə böyük elmi işçi adı verib. 1967-ci ildə Zərifə Əliyeva Azərbaycan Dövlət Həkimləri Təkmilləşdirmə İnstitutunun göz xəstəlikləri kafedrasına dosent vəzifəsinə dəvət olunur. 1977-ci ildə doktorluq dissertasiyasını müdafiə etdikdən bir qədər sonra Zərifə xanım Azərbaycan Dövlət Həkimləri Təkmilləşdirmə İnstitutunun oftalmologiya kafedrasının professoru seçilir. 1983-cü ildə isə həmin kafedranın müdiri təyin olunur. 1981-ci ildə oftalmologiyanın inkişafına verdiyi böyük töhfəyə görə professor Zərifə Əliyeva oftalmologiya aləmində ən yüksək mükafata, SSRİ Tibb Elmlər Akademiyasının akademik Mikhail Averbax adına mükafata layiq görülüb. O, bu mükafata layiq görülən ilk qadın idi. Həmçinin fundamental terapevtik oftalmologiya kitabının müəlliflərindən biridir. Bu kitab indi də hər bir oftalmoloq üçün stolüstü kitab olaraq qalır. Böyük xidmətlərinə, çoxillik elmi tədqiqat işlərinə görə professor Zərifə Əliyeva 1983-cü ildə Azərbaycan Respublikası Elmlər Akademiyasının akademiki seçilib. Bir sıra orden və medallara layiq görülüb, həmçinin Azərbaycanın əməkdar elm xadimi fəxri adını alıb. Bütün bu elmi fəaliyyəti ilə yanaşı Zərifə xanım eyni zamanda vəfalı ömür gün yoldaşı da olub. Çox təəssüf ki, ömür vəfa qılmadı. Zərifə xanım 1985-ci il aprelin 15-də Moskva şəhərində dünyasını dəyişib. Ancaq qədir bilən Azərbaycan xalqı görkəmli alim, gözəl insan olan Zərifə xanım Əliyevanı daim anır. Görkəmli oftalmoloq alim, akademik Zərifə xanım Əliyevanın anadan olmasının 95 illiyinə həsr olunan Səhiyyədə müasir nailiyyətlər mövzusundakı konfrans oftalmologiya sahəsi ilə yanaşı tibbin digər sahələrini də əhatə edən çıxışlarla yadda qaldı. Tədbirin əvvəlində görkəmli oftalmoloq alimin həyat və elmi fəaliyyətinə həsr olunan video çarx nümayiş olunub. Ana qəlbin layla olar gəzər, doğma səsin ömrü lay lay dedin ana, lay lay dedin mənə, həyat verdin mənə əziz ana. Daha sonra qonaqları salamlayan Respublika Müalicə və Diaqnostika Mərkəzinin baş həkimi Könül Xəlilova bildirdi ki, tədbirdə akademik Zərifə Əliyev adına Elmi Tədqiqat Göz Xəstəlikləri İnstitutu, Azərbaycan Tibb Universiteti və digər müalicə müəssisələrindən dəvət olunan həkim professor heyəti iştirak edir. Könül Xəlilova öz çıxışında Zərifə xanım Əliyevanın Azərbaycanda oftalmologiya sahəsində əldə etdiyi nailiyyətlərdən, xüsusilə traxoma infeksion xəstəliyinə qarşı apardığı mübarizəsindən danışıb. Bu illərdə Zərifə xanım oftalmologiya müalicəsinə ciddi fikir verir və bunun nəticəsi olaraq 1960-cı ildə traxomanın müalicəsinə aid namizədlik dissertasiyasını uğurla müdafiə edir. Bakı Ürək Mərkəzinin konfrans salonunda keçirilən tədbirin məqsədi tibbdə əldə olunmuş nailiyyətlər ətrafında fikir mübadiləsinin aparılması və bu məlumatların ictimaiyyətə çatdırılması idi. Dünyada şu andakı diyebileceğimiz, gerçekten gururla söyleyebileceğimiz şey şu, invaziv radyolojide 350'nin üzerinde farklı operasyon şu anda dünyada rutin olarak uygulanmakta. Respublika Diagnostika Merkezi'ndeki mevcut anjiyografi, kompüter tomografi ve manyetik rezonans otakları ve buna ilave olarak yaklaşık bir yıl evvel hizmete konulmuş olan hibrit anjiyografi, yani ne demek? Kardiyovasküler cerrahi ve invaziv radyologların birlikte operasyonlarını uygulayabileceği operasyon otaklarının açılmasıyla birlikte bu dünyadaki 350 operasyonun tamamı, yani dünyada ne edilirse Azerbaycan'da özellikle de Respublika Diagnostika Merkezi'nde bizim tarafımızdan uygulanabilmekte. Konfransda çıxış edən Respublika Müalicəvi Diagnostika Mərkəzinin oftalmologiya şöbəsinin baş həkimi, cərrah-oftalmoloq Xəlil Hüseynov çalışdığı sahənin ölkəmizdə böyük uğurlar qazandığından danışıb. Bugünkü gündə yəni ki, sadəcə olaraq oftalmologiya tamamilə dünyadan olan yəni ki, əməliyyatlardan, texniki cəhətlərdən yəni ki, biz geri qalmamışıq və inşallah da geri qalmayacaq. Yenə əməliyyat hansı ki, biz indiki zamanında həyatda keçirdə bilmirik. Yəni ki, bu burun qıçının transplantasiyasıdır.
Cənab prezidentinə ki sərəncanı verib, amma hal-hazırda hələlik nə ki bu müəyyən bir nöqsanlar qalıb ki, hansı ki həyata keçirilməlidir ki, biz onları istifadə edək nə ki və həyata keçirdək. Amma qalan əməliyyatlar hansı ki var, dünyada istifadə olan əməliyyatlar nə ki Azərbaycanda bugünkü gündə həyata keçirilir. Respublika Müalicəvi Diagnostika Mərkəzinin Böyrək Xəstəlikləri və Transplantologiya Şöbəsinin müdiri cərrah-uroloq Rəşad Şolan da bu sahədə əldə olunan nailiyyətlərdən danışıb. Biz də öz təcrübələrimizi, başqalarının deyil, öz təcrübələrimizi burada paylaşmağa çalışdıq. Və şükürlər olsun, gerçəkdən də mərkəzimizdə, Respublika Müalicəvi Diagnostika Mərkəzində bütün şərait bu əməliyyatları icra etmək üçün yaranıb. Və ümid eləyirəm ki, bir sonraki mərhələmiz robotik cərrahiyyədə inşallah bu mərkəzdə ilk dəfə icra olunacaq. ...2006-cı il təvəllüdlü Məmmədova Fatimə Vüqar qızı bir ildir ki, boğazındakı kistalardan əziyyət çəkirdi. İmkansızlıq ucbatından övladını əməliyyat etdirə bilməyən ailə son ümid yeri olaraq həyat verilişinə müraciət etmişdi. Ötən verilişimizin birində Fatimə ilə bağlı süjet yayımlandı. Süjet efirə getdikdən sonra isə Fatimənin taleyinə Birləşmiş Ərəb Əmirliklərinin ölkəmizdəki səfirliyinin əməkdaşları biganə qalmadı. Fatimənin əməliyyatını öz üzərinə götürərək onun sağlamlığa qovuşmasında yardımcı oldu. Nizami rayonu Keşli qəsəbəsində bir otaqlı şəraitsiz bir mənzildə yaşayan Məmmədovlar ailəsi övladları Fatimənin boğazındakı kistaya görə həyat verilişinə müraciət etmişdi. Heç bir imkanım yoxdur. Uşaq da hər gecə ağlayır. Gecə saat 2 olur, başına döyür ki, mama yata bilmirəm də, ağzına gəlir sirk. Süjet efirə getdikdən sonra isə Birləşmiş Ərəb Əmirliklərinin ölkəmizdəki səfirliyinin əməkdaşları həyat verilişi ilə əlaqə saxlayaraq Fatiməyə kömək etmək istədiklərini bildirdilər. Neçə vaxtı sanki möcüzə gözləyən ailənin istəyi nəhayət ki gerçəkləşdi. Fatimə Lor Hospitalda xəyyam həkimin əməliyyatı nəticəsində boğazındakı kistalardan xilas oldu. Sevinci yerə göyə sığmayan ana hələ də baş verənlərə inana bilmir. Övladının ağrılı-acılı günlərinin geridə qalması, artıq sağlamlığına qovuşan övladının gülər üzünü görmək ananı çox xoşbəxt edir. Mən heç inanmırdım ki, bizə belə tezliklə də kömək olunlar. Bizə efirə çəkiliş gedən kimi bizə zəng olundu mənim uşağıma. Əməliyyat olundu. Fatimə gecələr yata bilmirdi, boğulurdu, çox əziyyət çəkirdi. 8 ay idi, çox pis vəziyyətdə idi, boğazından çirk gəlirdi. Sağ olsun Hacı Ruan müəllim ki, bu verilişi təşkil edib, bizim kimi imkanı olmayan şəxslərə kömək edir. Ərəb səfirliklərdə çox sağ olsun ki, tezliklə mənim uşağımı sağlamlığına qovuşdurdu. İndi artıq Fatimənin üzü gülür, dərslərini hazırlaya bilir. Əvvəllər səhhətinə görə təhsildə geri qalan Fatimə indi vaxtlı-vaxtında məktəbə gedir, dərslərini yaxşı oxuyur. Nə yaxşı ki, həyat verilişi var və bu verilişin sayəsində mən öz sağlamlığıma qovuşdum deyən Fatimə, ona kömək edən hər kəsə öz minnətdarlığını bildirməyi də unutmadı. Çox sağ olsun ki, Həyat Fondunun rəhbəri Hacı Nuran Hüseynov mənim kömək etdi və Ərəb səfirliyinə də öz minnətdarlığımı bildirirəm. Əvvəl mən əməliyyat olmamışdan qabaq dərslərimlə məşğul ola bilmirdim. Məktəbdə də boğazım görünürdü, çirk axırdı. Amma indi isə əməliyyat olmuşam, bu çirk axmır. Həyat verilişi vasitəsilə daha bir ailənin üzü güldü. Növbəti ailənin üzünü güldürmək sizin əlinizdədir. Odur ki, yaxşılıq edib savab sahibi olmağa tələsək. İndi 999-a zəng edə və bircə SMS göndərərək kömək gözləyənlərə dəstək ola bilərik.
Həyat Fondu. Yardım et, həyat ver. Hər ürəyi sevindir, xürrəm yaşa dünyada. Tanrı qoymaz ki, dəysin oxun daşa dünyada. Bilirsiniz, hər bir şey bir kökdən başlayır, sonra qolbudan atır. Qoy bu fondunuz yaxşı-yaxşı işlərə, belə deyəsiniz, fikrini yönəlsin. Qoy xəstəlik az olsun, qoy o istəklər az olsun ki, mənə kömək edin və s. Çünki Azərbaycanımız özü çiçəklənir bugünkü günü və dövlət tərəfindən də kifayət qədər əhaliyə kömək var, mənə elə gəlir. Ancaq ki, bir insanın istəyi ilə bundan başqa nə isə eləmək, bu tam başqa bir şeydir. Bu istəyə heç bir şey müqayisə eləmək mümkün deyil. Bunu çoxları eləmirlər. Mən görürəm də verilişlərdə, ta ki, mənim elə sənət dostlarımdan da bir çoxlarına əl tutursunuz və s. Nə demək lazımdır? Mən ayrı bir söz axtara bilmirəm buna. Sadəcə olaraq baş verirəm qarşımızda, var olun, sağ olun. Həyatın qanuna uyğunluqları bu dəfə səhnədə çözüldü. Səhhətindəki problemlər onu tədricən sənətdən uzaqlaşdırır. Tanınmış musiqiçi daha nələri etiraf elədi. Həkim səhlənkarlığı illər sonra onu acı həqiqətlə üz-üzə qoydu. Yaşı az olsa da yaşadıqları hər kəsi kədərləndirir. Xərçəng xəstəliyindən əziyyət çəkən 4 yaşlı Zəhranın sualına cavab verən tapılacaqmı? Həyatın qanuna uyğunluqları bu dəfə səhnədə çözüldü. Səhhətindəki problemlər onu tədricən sənətdən uzaqlaşdırır. Tanınmış musiqiçi daha nələri etiraf elədi. Həkim səhlənkarlığı illər sonra onu acı həqiqətlə üz-üzə qoydu. Yaşı az olsa da yaşadıqları hər kəsi kədərləndirir. Xərçəng xəstəliyindən əziyyət çəkən 4 yaşlı Zəhranın sualına cavab verən tapılacaqmı? Azərbaycan Dövlət Yux Teatrının səhnəsində yazıçı Səidə Haqverdiyevanın əsəri əsasında səhnələşdirilən Metamorfoza tamaşası təqdim olunub. Bir saat davam edən tamaşada 3 nəfər aktyor heyəti, Oqtay Mehdiyev, Elgün Həmidov və Zümrüd Qasımova çıxış edir. Tamaşanın quruluşçu rejissoru Günay Səttardır. Tabib sen elleme benim yaramı, beni bu dertlere salamı getir. Çal! Kabul etmem bir gün eksi olursa, benden bu ömrümü çalamı getir. Dur gitara bu getir. Saçlarını yol getir. Hər zaman olduğu kimi tamaşa bir bayramdır. Bugün də o bayramı hamımız bərabər yaşadıq. Nə demək? Mən otağı yığışdırdım. Hadi mən bak. Nə yığışdırdım? Əlbəttə ki, hər bir tamaşada əsas komandadır, əhval-ruhiyyədir və bizim teatrda məhz enerji ilə bağlı olduğuna görə, ruhla bağlı olduğuna görə aktyorların bir-birini başa düşməyə vəhdətli olmaq çox önəmlidir. Tamaşada üç naməlum şəxs düşdükləri şəraitdə özlərini kənardan görməyi oynamağa başlayaraq, nəticədə anbaan zamandan qopurlar. Səhnə əsərinin əsas qayəsi belədir. Sonrakı peşmançılıq fayda verməz. Olsa belə, gerçək həyatda səhvlərin cəzası qaçılmazdır. Teatr sevərlər tərəfindən diqqətlə izlənilən səhnə əsəri maraqla qarşılanıb. Hər bir teatrın öz tamaşaçısı var. Öz izləyicisi var. Elə tamaşaçılar var ki, məsələn, Akademik Müldürəm teatrı getirmək istəyirlər, Pantayma teatrına getirmək istəyirlər. Yux teatrına daha çox düşünməyi, duymaq istəyən insanlar gəlir. Bəli, tamaşalarımız fərqlidir. Yəni ki, gördüyünüz ki, bu tamaşada dekorda bir yataqdır
Və hər şey bu da yatağın üzərində baş verir. Bu yataq həm avtobusa çevrilir, bu yataq həm qəbrə çevrilir, həm həbsxanaya çevrilir. Yəni ki, əsas aktyor oyunudur. Və əlbəttə ki, rejissorun qurğusudur. Abdullah Şaiq adına Azərbaycan Dövlət Kukla Teatrında fəaliyyət göstərən Azərbaycan Dövlət Yux Teatrının əsası 1989-cu ildə Vaqif İbrahimoğlu tərəfindən qoyulub. 15 ildir Yux Teatrında çalışan Zümrüd Qasımova Vaqif İbrahimoğlunun tələbəsidir. Bu yaxınlarda Mədəniyyət və Turizm Nazirliyinin fəxri mədəniyyət işçisi döş nişanına layiq görülən aktrisa deyir ki, teatr onun üçün yalnız çalışdığı peşə sahəsi deyil, həm də yaşam tərzidir. Səhnədə insan yaşayır, bilmirəm, yaradıcı insan yaşayır. Aktyor üçün səhnə müqəddəsdir, səhnədə var olmaq özü gözəldir. Mən özümü səhnəsiz təsəvvür eləmirəm. Səhnə mənim üçün mənim özüməm. Məsələn, içimdə olan bütün şeylər mən səhnədə göstərə bilərəm insanlara. Əməkdar mədəniyyət işçisi Rəşad Əhmədzadənin rəhbərliyi altında fəaliyyət göstərən teatrın yaradıcı heyəti müasir üslubda səhnələşdirilən əsərlərlə yanaşı klassik əsərlərə də müraciət edir. Klassik rus yazıçısı Anton Çexovun təklif əsərinin motivləri əsasında hazırlanan növbəti tamaşanın quruluşçu rejissoru da Günay Səttardır. Yux teatrının kollektivinə həyat verilişi olaraq yeni uğurlar arzu edirik. Yux teatr fərqli bir poetikası olan teatrdır. Əlbəttə ki, tamaşaçılar gəlirlər tamaşa nə üçün? Tamaşanı başa düşmək üçün. Amma bizim tamaşaya gələndə insanlar gərək hiss eləsinlər, duyarlı olsunlar, hisslərini dinləsinlər. Yəni, çox işlətməsinlər ki, ah, burada nə baş verir? Sadəcə hisslərini güvənib tamaşaya baxmalıdırlar. İndi 999-a zəng edə və bircə SMS göndərərək kömək gözləyənlərə dəstək ola bilərik. Həyat Fondu. Yardım et, həyat ver. Hər əməlin üstündən sanma keçəndi dövran. Hər yaxşını, yamanı yaxşı seçəndi dövran. Allahdan aşağı sizdən bir diləyim var. Sənin alqışların, duaların, bu evə gəlişin, bir gündən elə bilərəm ki, elə sağaldım. Allahın bu gününə şükür ki, səni sağ salamaz bu Bakımızda, öz evimizdə görürəm. Mən səni çox istəyirəm. İnsan ömrü çox qısadır. İndi qarğa deyirik ki, 700 il yaşayaq. Amma istəyirəm belə salamat sağzanla, Allah verən ömrü sağzanla yaşamaq istəyirəm. Amma sən əyağın bu evə dəyibsə, nəfəsin, deyəsən sağalmağa həvəs olacaqlar. İnşallah, inşallah, Allahın köməkliyini. Bu dəfəki qəhrəmanımız 25 ilə yaxındır violonçel müəlliməsi kimi çalışan Bakı sakini Elmira Kələşovadır. Bədbəxt hadisə onun həyatını puç edib. Yıxılaraq yerimə qabiliyyətindən məhrum olan Elmira xanımın ümidi indi yalnız xeyrxah insanlaradır. Gəlin ona yardım etmək üçün birləşək və bu çətin vəziyyətdə taleyin ümidinə buraxmayaq. ...1974-cü il təvəllüdlü Elmira Kələşova bədbəxt hadisənin qurbanı olub. Belarusiyanın Mogilyov şəhərində anadan olub. Düz 24 ilə yaxındır ki, violonçel müəlliməsi kimi fəaliyyət göstərir. Azərbaycan Televiziya və Radiosunun Niyazi adına simfonik orkestrində çalışan musiqiçi violonçel qrupunun konsert meistridir. Thank you.
Lakin ani ehtiyatsızlıq Elmira Kələşovanın həyatını 8 ildir ki, alt-üst edib. 2010-cu ildə Bakı Musiqi Akademiyasının nəzdindəki opera studiyasının zalında orkestr üçün ayrılan boşluq sahəsinə yıxılan musiqiçi ağır xəsarət alıb. Bundan sonra Elmi Tədqiqat, Travmatologiya və Ortopediya İnstitutunda Elmira Kələşovaya sağ but sümüyü boynunun sınığı diaqnozu qoyulub. Daha sonra əməliyyat olunan Elmira çətin günlər yaşayıb. Dni 10 я была в больнице. Потом меня выписали. Hardasa 10 gün xəstəxanada yatdım. Daha sonra məni evə yazdılar. Bundan sonra 6-7 ay ərzində çəliklə hərəkət edirdim. Çünki ayağımın üstünə qalxa bilməzdim. Bu səbəbdən tədricən məndə əzələ atrofiyası əmələ gəldi. Lakin pis yaxşı hərəkət edirdim. Bu hadisədən bir il sonra həkim müayinəsi belə nəticə verdi ki, sümüklər birləşib və yerimək olar. Bir müddət əməliyyat olunan ayağımın bərpası üçün müalicəvi bədən tərbiyəsi idmanı ilə məşğul olurdum. Bundan sonra ayaq əzələlərim normal formaya qayıtdı. Həmin hadisədən il yarım sonra ayağımdakı vintlərin çıxarılması üçün yenidən əməliyyat olundum. Sınıq olan hissədə 3 vint vardı, onlardan ikisini çıxartdılar. Amma birini həkim saxladı ki, əgər çıxartsaq, but sümüyü boynu yenidən sına bilər. Ən böyük problemlər də məhz bu əməliyyatdan sonra başladı. Dözümsüz ağrılarım olurdu. Gündə 2 dəfə ağrı kəsicilərdən istifadə edirdim. Amma bu da kömək etmirdi. İkinci əməliyyatdan sonra dayanmaq bilməyən ağrılar Elmira Kələşovanı çətin vəziyyətə salıb. Həkimlər ona iltihaba qarşı preparatlar, damar genişləndirici və ağrı kəsicilər təyin etsələr də, bunların heç biri zavallı qadına kömək etməyib. Lakin daha dəhşətlisi qarşıda idi. Təkrar əməliyyatdan 2 ay sonra rentgen Elmiranın but sümüyündə başlayan deformasiyanı göstərib. Həkimin məsləhəti ilə bir müddət naftalanda müalicə alan Vilançel müəlliməsi ona təyin olunan preparatları qəbul etsə də vəziyyəti dəyişməyib. Bundan sonra həkimlər bildirib ki, ağrılar baş vermiş deformasiya nəticəsində but sümüyünün çanaq sümüyünə 1,5 sm dərinliyində nüfuz etməsinə görədir və onun ayağına endoprotez qoyulmalıdır. Təbii ki, gənc qadın buna heç vədə razı ola bilməzdi. Hal-hazırda sümüklərimin deformasiyasına görə mənim bir ayağım digərindən 2 sm qısadır. Mən ağrıyıram, düz oturub ayağımı 90 dərəcə bucaq altında qoya bilmirəm. Bu isə mənim musiqiçi kimi fəaliyyətimə ciddi narahatlıq yaradır. Çünki mən musiqi alətində ifa etmək üçün müəyyən vəziyyətdə əyləşməliyəm, amma bacarmıram. Çox sağ olsun orkestr rəhbərimiz ki, mənim problemimə anlayışlı yanaşırlar. Спасибо вот моему руководству, дирижёру, что как бы они понимают эту проблему. Elmira Kələşova qızı ilə birlikdə yaşayır. Səhhətindən şikayətçi olsa da, ətrafdakı insanların ona bu çətin günündə göstərdiyi qayğıya görə minnətdardır. Mütəmadi idmanla məşğul olduğu reabilitasiya mərkəzi, eləcə də çalışdığı Azərbaycan televiziya və radiosunun Niyazi adına simfonik orkestrinin rəhbərliyi səhhətindəki problemləri nəzərə alaraq güzəştə gedirlər. O, uzun müddətli nə otura, nə ayaqda dura, nə də uzana bilir. 2013 və 2016-cı illərdə İsrail və Almaniyadakı klinikalarla əlaqə saxlayan Elmira Kələşovaya bildiriblər ki, Almaniyada gerçəkləşəcək əməliyyat ona 20 min manata başa gələcək. Lakin bu yalnız əməliyyat xərcidir. Bundan sonra ona uzun müddətli reabilitasiya kursu keçmək lazımdır. Bu isə təxminən 5-6 min manata başa gələ bilər. Buna isə ailənin heç bir maddi imkanı yoxdur. Onun tam sağalması üçün 30 min manata qədər vəsait lazımdır. Aylıq maaş hesabına yaşayan Vilançel müəlliminin ümidi yalnız xeyirsevən və mərhəmətli insanlaradır. Ekranda gördüyünüz əlaqə nömrəsinə zəng vurub köməyinizi edə bilərsiniz. Mən yalnız xahiş edə bilərəm ki, mənim Almaniyada əməliyyat olunmağıma yardım göstərsinlər ki, sağlam həyatıma qayıda bilim. Oktyabr ayında etdiyim rentgenə əsasən mənim sağ but çanaq oynağımın yuxarı hissəsi artıq əzilmiş forma alıb. Bir il bundan öncə bəlkə də mən ümid edirdim ki, xəsarət aldığım hissə möcüzə nəticəsində olsa belə bərpa olacaq. İndi təəssüf ki, anlayıram, bu mümkün deyil. Başa düşürəm, uzun müddət özüm əməliyyat olunmama qarşıydım. Bu barədə fikirləşmək belə istəmirdim. Amma hazırda dərk edirəm ki, çox təəssüflər olsun, möcüzə gözləmək lazım deyil. Mən məcburam bu əməliyyata gedim. Buna görə mənə maddi kömək lazımdır. Allahdan ümid kəsilməz deyirlər. Biz də inanırıq ki, düz 8 il dözülməz ağrılarla yaşayan Vialançil müəlliməsini birlikdə sağlam həyata qaytara bilərik. Elə isə yardımınızı əsirgəməyin.
1999'a zəng edə və bircə SMS göndərərək kömək gözləyənlərə dəstək ola bilərik. Həyat Fondu. Yardım et, həyat ver. Çalış öz xalqının işinə yara. Geysin əməlinlə dünya zərxara. Xeyrxalığı hamısı bunu eləməlidir. Ancaq bilməlisən ki, bu elədiyin, yəni xoş, onu səndən alan xoş niyyətlə, xoş məramlə alır və yaxud da ki, ayrı bir məqsədi var. Məsələn, bizim gənc müğənnilərimiz var. Onlar xeyrxalığın ancaq elə pulla nə olur ki, müxtəlif bunun variantları var da. Məsələn, mahnıları oxumaq istəyirlər. Deyirəm, halal xoşunuz, götürün, oxuyun. Yəni, bəziləri kimi demirəm ki, mənim zəhmətim belə oldu, elə oldu. Və yaxud təsadüfən elə olur ki, maşına minəndə bir də görsən, kimsə gəlir yanına. Ailəm xəstədir, mənə biraz hörmət edin. Bunu dilə gətirmək əslində düz deyil. Amma xeyrxalığın növləri müxtəlif cürdür də. Biz ən xırdasından tutmuş, ən böyüyünə qədər imkan daxilində eləmişik. Sizin verilişə uzun ömür arzulayıram ki, daha uzun ömürlü olsun. Çox, yəni, gözəl-gözəl verilişlər çəkəsiniz. Ümumiyyətlə, ATV kanalının proqramları həmişə gözəl olur. Sizə də uğur arzulayıram ki, elə siz də o proqramların davamçısı olasınız. Həkim səhlənkarlığı illər sonra onu acı həqiqətlə üz-üzə qoydu. Yaşı az olsa da yaşadıqları hər kəsi kədərləndirir. Xərçəng xəstəliyindən əziyyət çəkən 4 yaşlı Zəhranın sualına cavab verən tapılacaqmı? Həkim səhlənkarlığı illər sonra onu acı həqiqətlə üz-üzə qoydu. Yaşı az olsa da yaşadıqları hər kəsi kədərləndirir. Xərçəng xəstəliyindən əziyyət çəkən 4 yaşlı Zəhranın sualına cavab verən tapılacaqmı? Sağlam cəmiyyət, sağlam insanlar deməkdir. Lakin həyat heç də hər zaman üzümüzə gülmür. Bəzən ağır xəstəlik qara buludlar kimi vaxtsız olaraq başımızın üstünə alır. Növbəti qəhrəmanımız da ağır xəstəlikdən əziyyət çəkir. Onun üçün indi hər dəqiqə, hər saniyə əhəmiyyətlidir. Hər an ölümlə üzləşə biləcəyindən qorxan soydaşımıza birlikdə yardım edə bilərik. Elə isə gücümüzü səfərbər edək və bu qeyri-bərabər mübarizədə soydaşımızı tək qoymayaq. Salam Hacı Nuran bəy. Əvvəla sizə bu xeyirxah verilişi təsis etdiyiniz və çarəsiz insanlara ümid olduğunuz üçün öz dərin təşəkkürümü bildirirəm. Və bildirmək istəyirəm ki, mən də həmin o çarəsiz, hər gözdə, hər baxışda bir ümid axtaran insanlardanam. Mən artıq 2 ildir ki, xroniki böyrək çatışmazlığından əziyyət çəkirəm və dializ xəstəsiyəm. Orqanizmim artıq dializi tab gətirə bilmir. Qollarımın, bədənimin ağrısına dözə bilmirəm. Hazırda həkimlər mənə təcili böyrək köçürməli olduğumu deyiblər. Lakin anamın gündəlik 2-3 manat qazancı mənim dərman xərclərimi belə qarşılamır. Ona görə də nəinki böyrək köçürmə əməliyyatına, hətta anamın böyrəyinin mənə uyğun olub-olmadığını yoxladacaq belə imkanımız yoxdur. Hal-hazırda çox çarəsiz vəziyyətdəyik. Bu sözləri Gəncə şəhərindən həyat verilişinə məktubla müraciət edən 26 yaşlı Sultanova Əfşan Zakir qızı yazıb. Həyat verilişi təbii ki, bu müraciətə etinasız qalmadı. Əfşanla görüşmək, qayğılarını işıqlandırmaq üçün Gəncə şəhərinə üz tutduq. Mən 3 il bundan qabaq ağrılarım başladı. Çox həkimlərə müraciət elədi, ancaq həkimlər mənim xəstəliyimi tapa bilməmişdilər. Bir günün içində böyrəklərim atqaz elədi. Məni sroşnu götürdülər tez Bakıya, Respublikansk banksiyaya götürdülər. Orada dedilər ki, bunu kreatini düşübdü. Məni tez təcili dializə saldılar, onda da yeriyə bilmirdim mən. 2 ildir dializ xəstəsiyəm. Dializdə dura bilmirəm qollarımın ağrısından. Damarlarım ağrıyır dializdə. Mən istəyirəm ki, dializdən çıxım,
mən öz həyatıma qayıdım, əvvəlki həyatıma qayıdım. Əvvəllər işləyirdim, ailəmə baxırdım, həm oxuyurdum peşə məktəbimdə, həm işləyirdim. Anam da özü tək qadındır, tək işləyir, ancaq mənim dərdmanıma çatdıra bilir. Əməliyyatı 15 min manat pul istəyirlər ki, həm yoxlanış olsun, ki mamamın böyrəyi mənə düşmür, həm də əməliyyatı, ikisi birlikdə 15 min manat pul istəyirlər. Ancaq bizim imkanımız ona çatmır. Yəni, mən xahiş edirəm ki, yəni, kömək eləsinlər. Mən də əvvəlki həyatıma qayıdım, mən də yenə sağlamlığıma qovuşum. 26 yaşım var, aparata bağlı yaşamaq çox pis şeydir. Bir gün dializə gedirəm, səhərsi gün gəlirəm, özümə zorla gəlirəm, səbirsi gün yenə gedirəm. 4 saat orada, mən 4 saat orada çox əziyyətlə dururam. Əfşanın anası Ərövşə xanım imkansızlıq ucbatından böyrəyinin uyğun gəlib gəlmədiyini yoxlatdıra bilməsə də, ümidini üzmür. İndiyə kimi nə lazımdır, hamısını özüm eləmişəm, amma indi gülüm çatmır. Donor özüməm, böyrəyim laf biri yox, ikisi də qurbanı ona vermək istəyirəm, amma belə də verim böyrəklərimi. Amma elə buna görə, analizlərə görə ona heç görə imkanım yoxdur. İmkanlı şəxslərdən xahiş edirəm, mənim balıma kömək eləsin. Müdriklərdən biri deyib ki, hər gün insan üçün yeni bir həyatdır. Əminik ki, bir gün Əfşan üçün də yeni bir həyat başlayacaq. O həyatda bütün bu qayğılar olmayacaq. Ancaq öncə Əfşana yardım əli uzadacaq insanların ömür yolunda yeni həyatın başlanğıcı olan gün olmalıdır. Elə gün ki, mən bunu etdim, mən bir insanı qayğılardan qurtardım deyə bilsinlər. Axı, Əfşanın həyatını dəyişəcək 15 min manatı toplamaq bir zənglə də mümkündür. İndi 999-a zəng edə və bircə SMS göndərərək kömək gözləyənlərə dəstək ola bilərik. Həyat Fondu. Yardım et, həyat ver. Yaxşılığı əzəldən adət etsən özünə, yaxşılığın hər yanda qapı açar üzünə. Xeyirxahlıq hər halda bizim millətin əsas xüsusiyyətlərindən biridir və mən çox şadam ki, bizdə belə bir fond yaradılıb və Hacı Nuran özü belə bir ağırlıq keçiribdi. Ona görə də onun sınmaması və daha da yaxşı olub insanlara kömək etməsi əlbəttə ki, çox belə gözəl işdir. Mən Hacı Nuranı çox sevirəm, onun gördüyü işləri həmişə dəstəkləyirəm və mən elə gəlir ki, hər birimiz heç olsa cüzi miqdarda da kömək edə bilərsə, bu bir neçə insanın həyatını saxlamağa, həyatını daha da uzatmağa bizə kömək edər. Ona görə mən izmi tutub hamıya deyirəm ki, insanlar çalışın, heç olmasa biraz da olsa bölüşün. Tərtər rayon sakini 3 yaşlı Hüseynzadə Zəhra Seymur qızı xərçəng xəstəliyindən əziyyət çəkir. Artıq 2 dəfə əməliyyat olunan 4 yaşlı Zəhraya 6 kurs kimyoterapiya lazımdır. Ailənin maddi imkanı çatmır. Elə bu səbəbdən də həyat verilişinə üst tutublar. Şəhəri Xəzər rayonunda yaşayan Əliyevlər ailəsinin qonağıyıq.
Ailəyə gəlişimizin səbəbi 6 yaşlı Zəhranın anadan gəlmə qlikogen depo xəstəliyindən əziyyət çəkməsi ilə əlaqədardır. Üç qız anası olan İradə xanım deyir ki, xəstəlik Zəhranın orqanlarını sıradan çıxarmaqla yanaşı, eyni zamanda boyunun balaca qalmasına da səbəb olub. İnkişafdan qalır, öz yaşıqlarına nisbətən 6 yaşı var, ancaq 3 yaşında uşaqlıqda görsənir. Boyundan qalır, geri çəkisindən qalır, geri qalır, dalağı ilə qaraciyəri həddindən artıq böyük olduğuna görə. Qaraciyər onun boyunu və yaxud qan dəyərlərini düzgün verə bilmir. Sonra da həm də bu qlikogen depo xəstəliyi, qlikozası az miqdardadır, anadan gəlmə az miqdarda olduğuna görə o da öz rolunu oynayır. İradə xanım deyir ki, xəstəlik qızım Zəhranın uşaqlığını əlindən alıb. Xüsusi pəhrizlərlə qidalanan Zəhra nə yaşıdları kimi oynaya, nə də gəzə bilir. Bir dənə yoldaşım təkcə işləyən. Xahiş edirəm yaxşı insanlardan, xeyirxah insanlardan ki, kömək eləsinlər. Türkiyəyə gedib uşağın diaqnozunu dəqiqləşdirək orada. Ki, diaqnozu dəqiq olandan sonra xəstəliyin müalicəsi yönünü bilək ki, bu cərrahiyyə mərhələdir və yaxud müalicəlikdir. Sonra müalicəsini öyrətdirək ki, o da həm yaşıdları kimi məktəbə getsin, onlar kimi, yəni fiziki inkişafı onlar kimi olsun, hiç olmasa. Bir ana kimi sizdən xahiş edirəm ki, köməkli edirsiniz. Təəssüf ki, Zəhranın xəstəliyi ilə əlaqədar bu il məktəbə gedə bilməsə də, o inanır ki, sağalıb gələn il məktəbli formasını geyəcək. Parta arxasında əyləşmək ona da nəsib olacaq. Məktəbə gedmək istəyirəm, sağalmaq istəyirəm. Müdriklərdən biri deyib, uşaq xəyalların ümid tumurcuğu, ailə qalasının misilsiz sevinç qaynağı, cənnətin qoxusunu dünyada yayan yeganə gül, millətin övladı və ilahi amanətdir. İlahidən bizlərə amanət olan 6 yaşlı Zəhranın sağalıb xəstəlikdən qurtulması üçün hər birimiz əlimizdən gələn köməkliyi etmək üçün tələsməliyik. İndi 999-a zəng edə və bircə SMS göndərərək kömək gözləyənlərə dəstək ola bilərik. Həyat Fondu. Yardım et, həyat ver. Varkən sağlıq əldə, cavanlıq əldə, sənindir hər murad, hər xoş əməl də. Mərhəmət haqqında bunun bir sürü tanımı var aslında. Nəyə mərhəmət etdiyinizin çox önəmi var. Hayvanlara mərhəmət etməniz lazım ki, doğayı sevəsiniz, doğayı qoruyasınız. İnsanlara mərhəmət etməlisiniz ki, çocuğunuzu koruyabilirsiniz, yakınlarınızı koruyabilirsiniz. Merhametli olmak zorundasınız dünya insanı olabilmek için. Eskiden kim bir şey söylese ben hemen koşardım oraya, fakat bunun biraz suistimal edildiğini de gördüm ben. O yüzden şimdi çok seçerek bazı yerlere yardımlarda bulunuyorum ya da yanında bulunuyorum. Onun dışında da birkaç tane çocuk okutuyorum. Nerede, nasıl olduğunu burada söylemem mümkün değil. Çünkü o çocukların bir haberi yok onları benim okuttuğumda. Elimizden geldiğince yardımcı olmaya çalışıyoruz ama her yardım isteyene de koşmuyorum. Çünkü yıllar içinde bu suistimal de edildi. Ümitlerini hiçbir zaman kaybetmemeleri gerekiyor. Çünkü ümidinizi kaybettiğiniz zaman her şeyinizi kaybetmiş oluyorsunuz. Mal, mülk, para kaybedebilirsiniz. Sağlığınızı kaybetmeyin bir. Umudunuzu kaybetmeyin ki, yani bu ikisini kaybetmedikten sonra her şeyi tekrar elde edebilirsiniz. İnsan yaşadığı her saniyenin hesabatını verir. Savab aparmak için. Kömək istəyirəm. Sadece hayat adlı səhnədə biraz çox qalmaq üçün. Yardım etmək istəyirəm. Her saniye bir ümid, bir sınaqdır. Yaşamaq istəyirəm. Her saniye bir nəfəs gedir və gəlir. O nəfəslərin davamını hiss etmək sizin bir zənginizdən asılıdır. Hər zəng bir nəfəsdir.
Həyat varsa, yaşatmağa dəyər.